Xətai rayonu Zığ yolu 27 ünvanında yerləşən bu binanın nə az, nə çox tam 94 yaşı var. 1928-ci ildə tikilən bu yararsız taxta binada yaşayan sakinlər hər an təhlükə ilə üzlədilər. Hələ ki dillər sökülür, ancaq bilinmir haçan olacaq. Valla axşam yatanda divarların içində krısalar qaçır. Krısaların səsindən mən oyanıram. Divarın içində, polun altında, divarlar bütöy drankadı, tavan drankadı, pol drank, hər yer drankadı. Binanın çöl tərəfi daşdı. Su. Qalan hər şey drankadı. Axşamlar o yəki, iri tonajlı maşınlar keçəndə evlər sirkələnir. Araşdırmışam. Deməli beton binalar 100 ildir, daş binalar 50 ildir. Bizim binalar taxta binalar. 25 il sürok qoyulub. Bu üçün 4 dəfə yaşayıb öz sürokunu. İndi İnşallah köçməsək qalsaq bir 6 ildən sonra çağırır gələrik siz 100 illiyini qeyd eləyərik. Elə 50 ildir də mən eşidirəm ki bu sökülür. Nə bərbad gündədir. Biz evimiz nə gündə idi? Məcbur olduq ki utanırdıq özümüz yaşamağa evsizdə. Gözlədik nə icra hakimiyyətindən heç bir yerdən bir xeyir kömək yoxdur da deyim sizə. Maraqlanmırlar. Xruşovka binaları sökülür, o biri binalar sökülür. 27-ci ildə bina dağlıq vəziyyətdə olan binanı sökmək istəmirlər. Yəqin ki, gözləyirlər ki, bu binada bir qəza baş versin. Ondan sonra bu binaya baxsınlar. Kanalizasiya sistemimiz 0 dərəcəsindədir, işləmir. Taxta evlərdir, taxta binada spişkada yan, hazır benzin boçkasıdır. Əgər bu hadisə baş versə, bir nəfər insan qoca arvaddır xala. Yeriyə də bilmir. Bunu insanı evdən çıxartmaq olarmı? Hamısı yaşlı qadınlardır. Mən bura gəlin gəlmişəm. Mən gələndə mənim qaynanam burada mıxlar var idi. Allah rəhmət eləsin. Bastırmışdılar. Dedi ki, bu övlər sökülməlidir. 50 ildir mən bura yaşayıram. Hələ də söküntü görmədim. Sakinlərin sözlərinə görə aidiyyatı qurumlar tərəfindən illərdir ki, bu binaların yararsız vəziyyətdə olduğu və söküləcəyi bildirilsə də vəziyyət göz qabağındadır. Ümumiyyətlə, Xətai rayon ərazisində 99 sayda bu belə qəzalı olan binalar vardı və onların haqqında məlumatlar götürülübdür, inventarizasiyası aparılıbdır. Və qəzalı bina olduğu haqqında müvafiq qurumlara məlumat verilibdir. Həmin bina da bizim həmin o 99 qəzalı binaların siyahısındadır. Və yuxarı təşkilatlardan hər hansı bir göstəriş gələcəksə də buna uyğun olaraq tədbirlər görüləcək. Sözü gedən ünvanla bağlı onu deyə bilərəm ki, Zığ yolu küçəsi 27 saylı yaşayış binası 1928-ci ildə tikilib, istismara verilib. Bina uzun müddətdir mar olunur. Qazalı olub-olmaması barədə aidiyyatı qurumlara rəy bildirməsi üçün müraciət etmişik. Bu isə binanın arxa hissəsidir. Gördüyünüz kimi bina yararsız vəziyyətdə olsa da kənardan tam səliqəli görünür. Hər halda biz Baku TV olaraq bu məsələni diqqətdə saxlayacağıq. Ümid varıq, problem tez bir zamanda öz həllinə qovuşar.